Daxili İşlər Nazirliyinin Tbilisi Polis Departamentinin İstintaq Baş İdarəsi və digər bölmələrin əməkdaşları tərəfindən müxtəlif vaxtlarda həyata keçirilmiş operativ tədbirlər və istintaq hərəkətləri nəticəsində narkotik cinayətləri ilə bağlı 8 nəfər saxlanılıb. Xüsusilə böyük miqdarda müxtəlif növ narkotik vasitələrin qanunsuz əldə edilməsi, saxlanması, satışı, satışına cəhd və satışa hazırlıq ittihamları ilə saxlanılan şəxsləri 20 ilədək azadlıqdan məhrum etmə cəzası gözləyir. Qeyd edək ki, polis məhkəmə qərarı ilə narkotik vasitələrin nəzarətli alqı-satqısını həyata keçirib və alqı-satqılar zamanı gizli audio-video çəkiliş aparılıb. Hüquq mühafizə orqanları tərəfindən istintaq zamanı saxlanılan şəxslərin üzərindən və yaşadıkları evlərdən, eləcə də onların göstərdiyi yerlərdən sübut kimi satış üçün yerləşdirilmiş narkotik vasitələr, heroin, alfa-PVP, qurudulmuş marixuana və metadon götürülüb.